Hər vaxtınız xeyir olsun dostlar. Salamlayırıq sizi. Bizi izləyən izləyicilərimizi də salamlayırıq. Bu həftə yeni bir idman növü ilə sizlərin qarşısındayıq və sizləri təlimatlandıracağıq. İdman zalımızdan məşqlərimizə start vermişik bu gündən. Bu həftəki bizim idman növünün adı fitnessdir. Fitnesslə bağlı əsasən də bizi izləyən xanımları, izləyicilərimizi təlimatlandıracağıq. Ev şəraitində hansı məşqləri eləyə bilərlər, hansı hərəkətlərdən yararlana bilərlər, bunlar haqqında məlumat verəcəyik. Qonağımız isə Ailə Ağayeva, fitness üzrə məşqçimiz. Bizim yanımızdadır, bugün bizi təlimatlandıracaq. Müxtəlif kreativ məşq hərəkətləri ilə bizə məlumat verəcək. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Bütün bizi izləyənləri salamlayıram. Bu həftə ərzində ümumiyyətlə sizə ev şəraitində edilə biləcək bütün növ əzələlərimizə işlənən hərəkətləri göstərəcəyik. Alternativləri də göstərəcəyik. Ümid edirəm, yararlana biləcəksiniz. Əsasən də biz xanımları belə deyə maraqlandıran qurşaqdan aşağı əsasən də ayaq əzəlləri üçün yəni faydalı olan hərəkətləri göstərəcəyik. O zaman biz vaxt itirmədən ilk olaraq hansı hərəkətdən başlayırıq? Bunun adını qeyd eləyək və həmin hərəkətə keçid alaq, sayları, çəkiləri vurğulayaq. Squat hərəkətimi göstərəcəm. Sadəcə olaraq ilkin başlayanlara təlimat vermək istəyirəm ki, bu hərəkəti İlk başlayanlar çəkisiz və düzgün texnika ilə eləməyi ilk öncə öyrənməlidirlər. Düzgün texnikası nədir? Yerə 90 dərəcə paralel otururuq və dizlər önə tərəf keçmir. Bu texnikanı öyrənəndən sonra bir həftə ərzində full body işlədikdən sonra artıq çəkilərə keçilə bilər. Əlinizdə qantel varsa qantellə, yəni ağırlıqlarla və yaxud da yoxdursa su bidonlarından istifadə edə bilərlər. Sizə əziyyət olmasın, mikrofonu mən saxlayım. O zaman biz vaxt itirmədən keçid alaq. Squat hərəkətində ilk olaraq çəki daşları, qantellərlə bunu başlayırıq. Deməli, burada əsas. Burada əsas məşqimizin vurğuladığı kimi də yerə 90 dərəcə paralel formada enməkdir ki, zədələrdən maksimum şəkildə qaçınaq. Bunun bir də fərqli variantları var, hansı ki, ayaqlar bir-birinə yaxın vəziyyətdə, normal squat vəziyyətində və sumo squat vəziyyətində bölgələrə bölünür, 3 faza ilə işlənir. 3 fazada necədir? Yaxın əzəllərdə daha çox, yaxın qoyulanda daha çox ayağın üst əzəlləri, yəni quadriceps əzəlləri işləyir. Normal qoyanda əgər yerə 90 dərəcə paralel oturub və dizləri önə gətirmir isə yan əzəllər və ayağın üst arxa əzəlləri işləyir. Amma sumo squat vəziyyətində artıq ayağın iç əzəlləri də qoşulur ki, bu qadınların qlobal problemidir. Biz belə başa düşdük ki, bir hərəkətlə ayağın 3 müxtəlif əzələsini işləyə bilərik. Yəni, hər şeyi hiss etməklə asılıdır, mən belə baxdım. Bəli, düzgün texnika ilə nəticələr ərsində, yəni konsantrə, yəni odaqlana bilsənlər hansı əzələlərini işləyirlər, yəni daha tez nəticə əldə edə bilər. Yəni, fokuslanmaq, həmin əzələyə fokuslanmaq əsas nüansdır burada. Bəli. Sumo-squat versiyasında göstərim. Dizlər yana doğru açılır və maksimum şəkildə yerə yaxın vəziyyətdə oturmaq lazımdır. Burada əgər biz belə deyədik, ağır çəkilərdən söhbət getmirsək, kəmərdən istifadə etməsi olar ev şəraitində, yoxsa vacib deyil? Ağır çəkilər yoxdursa, yəni tam bədən bodyweight işləyirsə, bədən ağırlığına işləyirsə, yox, kəmərə ehtiyac yoxdur təbii ki. Amma müəyyən müddətdən sonra ağırlıqları keçdikcə, ev şəraitində də olsa bellərini qorumaları mütləqdir. Yəni, yüngül çəkidən belə zədə yarana bilər. Yəni, ehtimalı var. Aydındır bizə. Növbəti. Lanç hərəkəti. Lanç hərəkətləri, onda da fokuslanma önəmlidir. Burada fokuslana bilərik, istəsəniz, əgər kim istərsə ayağın üst əzələsi işləsin, başqa texnikadır. Yan əzələrin qoşulmağını istəyirsə, o da başqa texnikadır. Bunu göstərəcəm, fərqlərini izah edirəm. Ayaqlar bir-birindən aralı vəziyyətdə, ikisi də düz, güzgü ilə işləsələr daha yaxşı olar, özlərini görmələri mütləqdir. Əgər diz qabağa doğru bir az çıxırsa və ayaq məsafələri bir-birinə yaxındırsa, ayağın üst əzələsi daha çox qoşulacaq. Bu zaman artıq yan, arxa əzə, ayaq əzələri deaktiv olunur. Daha az qoşulur, bəli.
Bir de bunun daha aralı versiyası var. Onda ise yan çana hazırlığımızı arkaya verip gövdeni biraz kabağa verdik de daha çok yan hazırlığımız koşulur. Daha çetin versiyasıdır belki. Daha çetin versiyasıdır. Hem de fokuslanma burada önemlidir. Fokuslanma bilseler yan hazırlığını hissedebilecektir. Ve təbii olarak biz bunu ev şəraitində əgər eləyiriksə, burada yüksək yəni çəkilərdən söhbət gedə bilməz. Çəki də əgər yüksək deyilsə, yəni ağırlıq səviyyəsi yüksək deyilsə, sayları bəs yandırana qədər belə el arasında deyilsə, lor deyilsə. Belə deyək, normalda bunun bir sayı, standart bir sayı var. Məsəl üçün, əgər ev şəraitində eləyirsinizsə, ümumiyyətlə ilkin başlayırsınızsa, 3 yanaşma 10 təkrarla eləməyiniz məsləhətdir. Yox, əgər kilolar qalxırsa yavaş-yavaş, məsəl üçün, artıq 3 kilo əlində olan, 2 kilo yarım. Buna keçdikdə nə zaman keçirik? Məsəl üçün, əgər body weight öyrəşə bilsək, öz bədən ağırlığımıza öyrəşsək, artıq əzələ bizə cavab vermir, mütləq şəkildə ağırlıq götürməliyik. Ağırlıq götürüb yenə sayı saxlayırıq, amma əlimizdə 2 kilo yarımdan artığı yoxdursa, artıq biz sayıları biraz çoxaldırıq. Məsəl üçün, 4 yanaşma 12 təkrar və yaxud da 4 yanaşma 15 təkrar belə davam eləyə bilər. Amma yandırana kimi 30, 40, 50 ehtiyacı var. Aydındır. Ehtiyacı var. Biz onda digər hərəkətimizə keçid ala bilərik, mümkünsə əgər. Stiff leg deadlift hərəkətini göstərəcəm. Bu da ev şəraitində edilə bilən hərəkətlərdəndir. Amma daha çox texnika tələb edir. Dizlər biraz bükülür və əlinizdə tutduğunuz qandeldir, subidon, hər nədirsə, onu ayağınıza yaxın sürtə-sürtə salıb, bədənimizi taxta, profildən baxanda taxta şəklində əyib qalır. Yəni, hərəkətdən də göründüyü kimi uşaqdan aşağı nahiyyəmiz maksimum şəkildə, tam deməzdi, amma maksimum şəkildə stabil qalmalıdır ki, ayağın arxa əzələsi tam hiss olunsun yəni. Burada da 3 yanaşma 15 təkrarla və yaxud 12 təkrarla edilə bilər. Bel əzələsində problem olan birisi bunu etməməyə məsləhətdir, özəlliklə ağırlıqla. Söhbət daha çox sağlam onurğasına sahib olan insanlardan gedir. Onlara bu hərəkət idealdır və burada ayağın üst əzələsi ümumiyyətlə işləmir. Ancaq hamstring, ayağın arxası və qlutsiyan əzələlərimiz işləyir. Aha, aydındır bizə. Aylı xanım, sizə təşəkkür edirik bugün bizə faydalı məşq hərəkətlərini göstərdiyinizdən dolayı və bunları biz evdə xanımlarımız su bidonları ilə əvəz edə bilər və müəyyən sumkaların içində çəkilər qoyub onlarla əvəz edə bilər. Çünki çoxunda, çox insanda yəni evdə qantil olmaya bilər. Bizi izləyən izləyicilərimizi ilk fitness məşqimizlə bugünləri tanış etdik. Qonağımız Aylə Ağayevaydı, fitness üzrə bizim məşqçimiz. Bizə ayrılan canlı bağlantının sonuna gəldi artıq bugün və sözü mən aparıcılarımıza ötürürəm. Buyurun, söz sizdədir.